Aqil müəllim, 40 illik evliliyiniz var. Bəli. Bu indi ümumiyyətlə ailələrə baxırıq ki, bir aya boşananlar da var, bir ilə boşananlar da var. Yəni bu 40 illik evliliyi necə yürütmüsünüz? Kızım, bir-birimizi anlamışıq, bir-birimizi başa düşmüşük, bir-birimizi yola... Hüsəndə xanım məni yola verməyi bilib, xanım məni anlaya bilib. Görürsən də bu şair yaratırlar, bunlar haqqında deyirlər, ay belə qıza baxdı, xanıma baxdı. Bir dəfə də bunu iradiyə sual vermişlər, demiş ki, Aqil mənim deyil, o bütün Azərbaycanımdır. Baxmırsınız? Tək mənim deyil ki. Baxmırdınız? Yox, baxmıram, niyə baxıram ki? O vaxtı da baxmamışsınız? Yox, baxmışam da, niyə baxmıram. Yox, ümumiyyətlə deyil. Yəni deyim ki, İmam Peyğəmbər övladıyam, deyiləm axı.